Məsuk qardaşlıqlar dəxələr gətirib siz də görün. Mən bizim rəssam dostumuz Vasif Səftərov bugünkü qonaqlarımızın şəkillərini portretlərini çəkib. Mən təbii ki bilirəm mimkada çək məni. Öz gördüyü tərzdə çəkib əslində qalsa bax bir dəqiqə. Və təbii ki buyur. Sənə, Ayaz səndə, Elməddin də səndə. Nədir ki biz qırdırasınız. Oyunun sadə şərtləri var. Aha, aha. Mən suallar verirəm hər birimizə ayrı ayrılıqda. İkiniz də məhz intellektual insanlar olduğunuza görə mən belə suallar seçmişəm. Və həmin o suallara hə yox cavabı verməklə onun düz ya səhv olduğunu deməlisiniz. Baxın. Adi qaydada. Kim səhv cavab verirsə, o birisi onun şəklində bir ştrix əlavə edir. Mən oxşadım amma Elməddində bir balaca. Xal, eynək, çatma qar. Ürəyim nə istəyir? Ürəyim nə istəyir? Götürüm də. Sən sual ver. Hələtmə, hələtmə. Sən Ayazın sual ver. Demədim, bax da yəni. Deməli belə. Hey, o səni evə bura aparan bir ya. Ayma qoy, şəkilini çəkim, ondan sonra. İcazə ver. Bir dənə xayiş edirəm. İcazə verəsiniz, mən o şəkilini çəkim. Artıq çəkmək istəyirsən. Bəli. İcazə verirsinizsə, bir dəqiqə mən baxdığınızda... Hə, şəkər, telefonla çəkmək istəyirəm. Bir dəqiqə mən onu saxlayayım. Çünki mənim xoşuma gəlmişdi əslində. Əslində burada təbii hərəkət edəcək. Xoşuna gəlir o səni. Hə, xoşuma gəldi. Hə, yaxşı, Elməddin əlindən çəkəcəm məndə. Şığa tutmuşam. Çək, mütləq. Sonra montaj... Mən bu şəkilin adını belə qoymaq istəyirəm. Elməddin mənim şəkilimi həmişə əlində saxlayabilirəm. Qəşək, əla. Mən onu verir, telefonu verir, bunu verirəm çayı. Onun özünü də çəkim acilini. Xoşdan gəl, bu ağıllı başlıq. Xoşdan fikir verirsə, şaq qaşaraq. Belə. Yaxşı, bu belə. Üzr istəyirəm. İndi isə buyur, indi isə başlayıq. Mən sən də istəyirsən son dəfə çəkim. Ay, Allah, rahat ol. Biraz da tanıya bilməyəsən sən bu şəkili, mən sənə deyim. Yox, mən biləm ki, sən də orada o şəkili tanıdım. Yox, mən suallar Yaxşı olmalısın, çünki səhv eləsən, sən çəkəcəksin. Verirəm, verirəm, ona görə rahat al. Ayaz qulaq az, hə ya yoxdur cavab. Bir dollarlıq... Amma belə eləyək də. Qız da olsun, deyə, heç kəsin onda xətrinə deyəməsən, hə, belə çıxır, yoxdur. Ayaz, sən xətrinə deyəməsən. O düz cavab versə, bənim şəhərim üstə çəkəcək. Yox, heç deyil, heç deyil, baş vermir. Səhv cavab versə, sən şəkli üstə. Adam üstə ləva, yaracıqdır Bir dollar olsun da. Hə. Valla, bir dollar görməsin. Həmçin 100 dollar görür. Ona görə də bir dollardan bağlı mənim. Bir dolları mən bilmirəm. Səhvdir. Yox, səhv. Yox. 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 Bəkimin şəhərlidir. No, no. Siftəsin elə. Siftəsin elə. Ayda, düz tapadım. Düz tapışdın, ebə. Avruya saldım. Ay, niyə kirə saldım? Elmətin, sualım sənədir. Buyur. Beyləqanın maşın nömrələrinin seriyası 13 ilə başlayır. Bəli, düzdür. 11 də yəni. 11... Yox, yəni, bir dəqiqə də. Bəli, nə salam. Bəli, salam alınıb. Bir dəqiqə, xeyr ola. Bəli, cavab nədir? Düz deyil. Buyur. Onun seriyası Azərbaycanda ümumiyyətlə yoxdur. 14, 11. 11. Əla. Çox sağ ol. Bu belə, getdi. Qalq, qalq, deyilsə, mən qaşımı çatmalıdım. Getdi, növbəti sual, Ayaz. Qırmızı rəng də var, yəni pomada çəkmək istəyirsən, problem yox. Dodaq, silikon və s. Hər şey eləyəm mən. Yadına saldım, və? Gətirdi, dəyişdi, də var. Qulaq az. Şahdağın hündürlüyü 4200 metrdir. Mən nə bilim, o neçə metrdir? Hə ya yox? Mən bilmirəm. Hə yox? Yəni ki, hə. Hə. Pomada yetdi? Getdi pomada. Nə oldu, bilmirəm, mən düz salam. Mən 4243. Amma nə bilim, bilmirəm. 43 metri söhbətini eləyirəyə burada. Xaiş ərəm, düz sal. Qıraqda kömək eləmə. Xaiş ərəm. Mən niyə gülə saldım? Heç bir kömək olmaq. Bax, bax, bax. Nədir kompleksə düşdürlər? Real özün sən. Sənə qoyacam da ya. Növbəti sual. Növbəti sual. Mən o şəkili paylaşmağa utanacam. Eldəniz. Evdə istifadə etdiyimiz cərəyan dəyişkən cərəyandır. Əslində, 220 voltluq nəzərinə götürəndə stabildir. Stabil cərəyandır. Yox, səhvdir sualı. Ayaz, yaz. Nə qəşək saçlarım var, əzər? Bu belə, getdi. Mənə verir, mənə verir qırmızını. Hə, hələ qırmızını. Hə, yox, bir ştirix, bir ştirix. Bir ştirix nədir, qoy görə bir dəqiqə də ya. Bir ştirix. Mən bunu pomada alamasam,
Mən bir partiyam, mən pomada alayım şəklimi, buna bak. Nə salam, bir şey. Ayıb da ölmür, bu nə gündə çıxmış? Qulaq, qulaq. Hə, salı cavab verirlər. Makedoniyalı İskəndərin müəllimi Aristotel olub. Bildi. Diyan da bildi. Buyur. Halal olsun, sən ona görə darda tuz durmuşsan, halaldır. Buyur. Tuzu var. Ayrı-ayrı vaxtlardan, ən yaxşı öz cavab verirsin. Buyur. Bir də sağ ol. Makedoniyalı İskəndərin müəllimi Aristotel olub. Aralarında 5 fərq var. Ay sağ ol. Ya. Əslində müəllim olub. Ay müəllim olub. Ay mən sənin qədər bilmirəm. Mən 500 il sözü dəyiş bilmişdi. Bığa baxın. Bığa gəl. Bığa. Sən də hazır. Mən təkərə düşmüşəm. Xəbəriniz yoxdur. Ha nə görə saldım mən. Bığa bax, bığa. O Spider-in bığını oxşayır. Spider-in. Olar, mənə tarixdən sual. Hazırlaş. Tarixdən sual verirəm sənə. Bizim Cəbiş müəllim filmindəki Cəbiş müəllim fizika müəllimi idi. Yox, riyaziyyat müəllimi idi. Hə, ya yox. Soruşma, kömək eləməyə. Dayan! Ya riyaziyyat, fizika, səbir. Tapma. Fizika müəllimi idi. Yaxşı, bir dəfə mən... Yazın. Bəli, hə, bəli. Fizika müəllimi idi. Yaz! Rau! Kimya müəllimi idi. Kimya, mənə deyirəm, kimya deyil idi. Onlar aparır, orada şeyləri göstərdən, elementləri, atın ipini, quyruğunu istəyir. Qəşək yadımdan çıxdı. Ötərsən, elmədin, yaxşı o. Nə yürə qeydə gəyə? Qulaq az. Saçın düzsəkməmcə onu. Sən o hələlik qoy qıraq. Deməli, növbəti sual. Tarın 12 sivri var. Bir dənə sürsün, burada 50 dənə ştirik qoy. Mən nəsə sual verir ki? Tarın 12 sivri var. Tarın 12 dənə sivri var. Sual versiniz. Bəli. Bir dəqiqə cazı verin sayın. Var. Var. Yaz. Ay, bir demişdim, mən niyə çatmırsın? Mən kiyosu var, 12 dən olmaz axı, tarı gözümün qabağına gəl. Deyəm, bir dəqiqə qoy, tarı gətirir sayın. 11. 11 dənə. Deyirəm də, nəsə o dərəcə, o dərəcəliyinlə bilmirəm, mən tarçalan deyirəm. İndi yeti Cəbiş məlum. Pardon, bilmək yaz. Elmətdir. Gəlin ilə bağlı sağlı. Yaxşı. Elmətdir ilə yeti. Saxla da, nə qədər şəkil. Gümüşün Mendelevin kimyəvi elementlər cədvəlindəki qadiyanda... Bir ştirik, Ayazın sus səyəliyinə. Ayazın dirəm. Hər şey qarşılıqlı deyilmədir. Hər şey qarşılıqlı deyilmədir. Gümüşün... Atatın yanına bağlamazım əzəm. Gümüşün... Saxla da, saxla deyək. Yazıq, ki qardaş sus səyəliyinə. Allah səhvlər, yaxşı, çənəsi səhvlər. Mənlə qanaqan gedirəyək. Gümüşün... De, Mendelevin cədvəlində... Kimyəvi elementlər cədvəlindəki adı Argentumdur. Yox. Yaz. Həmək üçün ya, yaxşım, qomşum. Vəsalam, bəst. Elə var, cinə şeytanı döndəndir. Vicdanı qorsan. Mənə bir baxda yək oğlasana. Biraz soyuqluyum xəstələr. Niyə o günə qoymuşam mənə? Elə zelonka çəkiləm mənə. Dinə, çətin sual verəm ona. Ən yüksək not lədir. Elə suallar versən ki, müəllim. Neçə ancaq davam, baxır o da. Klasikada. Ən yüksək not lədir. Lədir. Öyrən də, bəlkə şey... Sual məntiqsizdir axı, bir dəqiqə, bə cavab verəcəm. Mən musiqi ilə bağlı soruşum. Məntiqsiz sual, axı, neçəncə aktavada? Birinci aktavada. Birinci aktavada ən yüksək not lədir. Sidir. Yox. Cavab yoxdur. Yoxdur? Yox. Düz dedi. Düz dedim, ay, deyəm mən. Ay, bir dəqiqə deyəm mən. İmə bətdə, iki mənim pişinə qoysun orada. Yenə mən üçün cavab düz vermişəm. Nəydi? Ay, 108 notu olabilməz axı, birinci aktavada əgər si ilə bitirsən, əgər nətər ola bilər ki, bilə ondan... Nətər oradan salat, sən alıb. Ay, yeşə olasa, mən musiqi ilə bağlı danışım. Mən Mendeleyevin cədvəlində nə işim var? Getdi. Dəli. Nə itirmişəm orada, mən axtaram. Siz demirəm, qardaş. Fətəli xan, Bakı xanıdır. Olub. Fətəli xan, Quba, Bakı. Qardaş, mən istə olurum, olar mən çıxardım peynirəmi. Quba yoxsa Bakı? Siləndim mən. Fətəli xan, Quba xandı. Deməli, yox. Yox. Düz dedin, əla. Maladəs, tapdın o. Hə, indi bir dənə də musiqiyə yaxın bir sualdır, təqribən. Elmədim, bunu zəhmət olmasa, şəkilin üstünü örtəsəm. Qayb, verdim, örtəsəm şəkilin. Musiqiyə bir az yaxın sualdır, bəhəsində qalsa. Turpəng yeməli bitkidir. Turpəng? Bəli. Belə bir şey var, belə bitki var. Turpu yiysən, əkilir orada, nəysə da. Görəm, sən nə bilmirsən. Mən nə biləm, qardaş, turpəng yeməli bitkidir, deyil. Hə, ya yox? Yox. Flamasteri onu da yerdən götür. Verməl məddinə.
Əla, hər şey qaydasında. Bu belə. Hər halda yeməli deyil də yəni. Ən azından yeməli deyil. Heç nə də onu yemir. Mən amma Elmətindən gözləyirəm. Yəni bəlkə ola bilər ki, o. Və Elmətinə sonuncu sualı mən verirəm. Kondisioner Yaponiyada kəşf olunmadı. Əlim dəydi. Qəsdən belə eləyirəm mən. Elə deyirsiniz, elə bil, mən bunu qəsdən belə belə elədim, dağardım. Əlim dəydi. Kondisioner Elmətdir. Yaponiyada. Gözlə də. Əlim boşdur mu? Yaponiyada kəşf olunmadı. Görəm, tarixi ilə belə bir şey. Hə ya yox? Hə. Hə. Poz. Pozum. Amerikada. Vay vay vay. Belə. Bilmir, savadsız. Ha, indi şəkilləri verin mənə zəhmət olmasa. Qoy belə vur vur. Oğlum, sen de gözünü de tökerdim o çay içinde. Ben üze töktüm sana gözünü. Yok yok, değişme. Adam bunlar da amansızladı. Aflama sürü kör ramadan. Ne terdi? Ben de çire çıldı yürüyordu bana. Ne terdi, bak gözün. Demedim. Bu Allah sizi ne kaldı? Eldeniz diye. Ben pencerem düz koydum. Elmettinden. Uduzdum ben. Eldeniz. Uduzdun. Yok, deyirdim çekilmişsin. Elmettinden ne kaldıysa odur, bu da Ayaz'dan ne kaldıysa odur. Mənə nə günə qoyacaq? Bu da sən bayaqdan dediyin dostluq qardaşlıq budur. Sən inan ki, sual artıq idi. Allah bir şəhərli ürəyin istəyəməsizə qoyacaq. İlahi, nə günə qoy. O sevgi sayqoru aparı çıxardı yeydi. Pamadalar yaxşılama yerindədir. Amma hər halda Vasif Səfdərovdu da. Hə, ona toxunulması. Vasif Səfdərova. Onun imzasını toxunmadı. Yox, ümid edirəm ki, həqiqətən o çox belə normal yaxınlaşdı buna. Sağ olsun, qardaş. Və yanaşdı. Əziyyət çəkmiş. Ki, ağıllı başda əziyyət çəkdi və Instagramda onun əziyyət çəkdi, əziyyətləri, real əziyyətləri görə bilər. Onun əl qabiliyyəti bu da bizim əl qabiliyyəti. Bu da belə şeydir. Belə variantlar var. Amma